Yeməli xalqımıza qarşı yönəlmiş informasiya müharibəsi sürətlə davam edir. Susdurun. Yazıları, yazıçıları, şairləri, sevilən aktyorları hamını susdurun. Bu sözləri xalq artisti Bərlət Daşova həmkarı Afaq Bəşirqızı haqqında yazıb, o paylaşımına bu sözləri əlavə edib. O, informasiya müharibəsini Gözdən salma kampaniyasını aparanlar hökuməti, millət vəkillərini, ziyanları və tanınmış sevilən insanları təhqir edib, hər sözdən bir qəmber qulu çıxarıb, situasiyanı istədikləri istiqamətə yönləndirirlər. Xalqın da, inşafın da ən aşağı pilləsində dayanan nümayəndələri özləri də bilmədən özümüzü baltalayırlar hatırladıkça ötən gün elgizlə izlə proqramında xalq artisti Afaq Paşirqızı söyüşüb onun bu hərəkəti böyük tənqidə səbəb olub